Salam hər vaxtınız, xeyir olsun hörmətli YouTube izləyicilərimiz. Bugün sizə Sabunçu rayonu Bakıxanov qəsəbəsində bir sot torpağın içində 3 otaqlı şəxsi tikili həyət evimizi təqdim edəcəm. Evimiz Bakıxanovda Anaşkin deyilən ərazidə yerləşir. Evin həm əşyalı, həm də əşyasız satışı mümkündür. Əşyasız qiyməti 50.000 manat deyilir. Real alıcıya qiymətli indirim ev sahibi tərəfindən olunacaq. Əşyalarla qiyməti isə 55.000 manat deyilir. Evdə istilik sistemi kombidir. Bütün kommunal xəttləri var. 22 və 60 saylı marşrut xəttləri evin yaxınlığından keçir. Videomuzun sonunda evin həyətini də sizə göstərəcəm. Bu da ikinci yataq otağı. Evimizin kiçik həyəti var, maşın yerləşmir həyətinə. Hər tərəfi də yaşayış yeridir. Bu da evin sanitar qovşağı. Sonuncu yataq otağını da sizə göstərim. Bundan da videomuzu tamamlamış olaq. Bu qədər, videomuz bitdi. Sona qədər izlədiyiniz üçün təşəkkür edirəm. Kanalıma abunə olmağı unutmayın. Bu da evin həyəti. Qiymətin sonunda bir daha qeyd edim. Əşyasız 50.000, əşyalarla 55.000. Sənəddə bələdiyyə sənəddir.